Yenə də qətl. Bu dəfə kürəkən öz qaynatasını qətlə yetirib, özü isə qaçıb. Qətlin təfərrüatlarını əməkdaşlarımız araşdırıb, hadisə şahidləri ilə həm söhbət olublar. Ətraflı Rəşad Vəkiloğlu danışacaq. Sonra qətl burada rəhmətə getdi. Bax qardaşım. Yıxıldı bəli, bura. O gəldi, yaxınlaşanda nə gördünsən? Mən qışqırtıya ki, qadın anamız kimsə qışqırdı bacı. O səsə çıxdım ki, bir nəfər yıxılıb, bacı yapışdı, elə bir ki, qucaqladı ki, yoldaşımdır. Bu dəfə kürəkən qaynata qatili oldu. Hadisə paytaxtın Suraxanov rayonu Ramana qəsəbəsi Samir Əliyev küçəsi 148 ünvanında baş verib. Talih Heydarov qaynatası Qabil Qəmbərovu saxlayaraq qətli yetirib. Talih Heydarov qaynatasını axşam saatlarında yemək üstündən qaldıraraq evlərindən 200 metr aralıqda bu əraziyə çağırıb. Talih ilə görüşə, qaynatası ilə yanaşı, onun qaynanası da gəlib və bu ərazidə Talih Heydarov qaynatası ilə mübahisə etdiyi zaman ona 7 bıçaq zərbəsi vurub. Belə avtomobilin dayandığı bu ərazidə onu qətlə yetirərək hadisə yerindən qaçıb. Hadisə şahidi Müstəqim Məmmədovsa iddia edir ki, əslində Talih Heydarov başqa şəxslə əlbəyaxı olub. Sadəcə sağ zərbələri dava zamanı araya girən Qabil Qəmbərova deyib. Onun da yeznəsi həmin vaxtı. Yeznəsi də orada olub davada, çağlama moment. Elə bir yeznəsini atan moment, yeznəsi çəkilib dala, zəif qaynat atmaqda. Qasım bıçaqlı. Səbəb elə bir şey olub, bilməm, elə bir şey məlumat olsun. Vurandan sonra necə oldu Talib? Vuruldu, yox, yıxıldı yerə, rəhmədə getdi. Də sonra şükürəzə zəngələrini çağırdım. Sürücü keçinmişdir. Qətli yetirilən Qabil Qəmbərovun ailə üzvlərinin sözlərinə görə Talih Heydarov onların yaxın qohumudur. 4 ay öncə toyu olan Talih aylar imiş ki, kənd şirkətlərinin birində qaynatasının yanında fəhlə kimi çalışırmış. Bu səbəbdən də kürəkənin qaynatasını qətlə yetirməsinə indi heç kəs inana bilmir. Evdə heç biz bilməmişik valla. Çörək yediyi yerdə də dedim, ay oğul, hara gedirsən? Dedim, mən çağırırlar ona gəlir. Dedim, nədir? Həmçə də iş yoldaşları zarışları, dedim, yaxın olar. Vəz salam. Bir-bir də... Bilmədiniz hara getdi? Hə, getdiyini bilmədi, Allah hamd olsun. Kim dedi ki, qətlə yetirilir? Bir uşaq gəldi belə yoldan, nə bilir? Qaça-qaça ki, bu öbürdəki gedən kişi öldürdülər. Çağla vurub. Hə, çağla vurub, nə bilir? Məlumatlı da öldü, nə bilir? Elə zəng gəlib, elə... Gəlib sporlaşıb, çıxardıq olub. Suraxanı rayon polis idarəsinin 31-ci polis bölməsinin və rayon prokurorluğunun əməkdaşları dərhal hadisə yerinə gəlsələr də qətli törədən Talih Heydarov hadisə yerindən qaçıb. Müstəntiq və kriminalistlər hadisə yerində zəruri istintaq hərəkətləri həyata keçirib. Maddi sübut kimi Qabil Qəmbərova məxsus mobil telefon götürülərək istintaqa təhvil verilib. Meyit müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Suraxanı şöbəsinə təhvil verilib. Ailə, Talih ilə qaynatasının bu vaxta kimi aralarında heç bir ədavət olmadığını və yoldaşı ilə bu müddət ərzində mehriban yaşadıqlarını deyir. Bilməmişik, Allahım dostum. Bilsək, elə özümü mən bu qoca vaxtımda onu qavağına verərdim. Mən onu qoardım qapıdan çıxa. Hazırda faktla bağlı Suraxanı rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb, araşdırmalar aparılıb. Qətlin dəqiq təfərrüatları isə qaynatasını qətlə yetirən Talih Heydarovun tutularaq istintaqa təhvil verilməsindən sonra məlum olacaq. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.